Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izləyiciləri, hörmətli müəllimlərimiz, xoş gəldiyiniz hər biriniz kanalımda. İndi deyirəm ki, hər biriniz yaxşısınız. Mən Gülşən Həşəмова. Bu gün sizlərə qlüqlumdan, vik və sertifikat yemtandə müəllimlərimizin qarşılaşa biləcəyi müəyyən sual tipləri var ki, mən həmin sual tiplərini zəhn təqdim edəcəm. Qeyd etdim ki, artıq uzun müddətdir bu izahlarımız kanalda yerləşdirilir. Əgər siz bizim kanalımıza ilk dəfə istəyirsinizsə, kanala abunə olmağı və mütləq şəkildə unutmayın. Çünki abunə olduqda izahlar sizə avtomatik bildiriş formasında gəlir. Aşağıda isə də Gülşən Həşəмова, onun sağ tərəfində qırmızı rəngdə abunə ol var. Hem nişanət toxunaraq kanal abunə olursunuz ki, izahlar paylaşılan zaman sizlərə bildiriş formasında gəlsin. Əbunnə olub və qəssiz bizim yeni açılan qruplarımıza da qeydiyyata düşmək istəyirsinizsə, 055 280 5924 nömrəsi ilə əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyat aça bilərsiniz. Əlaqə nömrəmiz aşağı hissədə qeyd olunub. İndi isə gəlin vaxt itirmədən başlayaq suallarımızın izahına. Ə, deməli, 1-ci sualımızda qeyd olunub ki, fikirlərdən hansı doğrudur. Baxın, bizə doğru olan lazımdır. A variantında yazılıb ki, nəticə yönümlük fərdin, cəmiyyətin, dövlətin dəyişən ehtiyac və tələbatlarının nəzərə alınmasıdır. Xeyr, bu tələb yönlüyə aiddir, nəticə yönlüyə yox. Bunu çıxdıq, bu səhvdir. keçək B-yə. Ə, B-də qeyd olunub ki, müəllim yönümlük, ümumiyyətlə müəllim yönlük sözünü gördüsə, bilavasitə bunu tez çıxırsınız. Niyə? Çünki müəllim yönümlük deyib bir prinsip yoxdur. Məlim yönümlük ənənəvi təlim deyirdi ki, hə ə, əsas mərkəzdə müəllim idi də. Ona görə onda çıxdıq keçəcəyəm. İnqreativlik təhsilin ə, təhsil oğlanların potensial imkanına xidmət etməsidir. Xeyr, potensial imkan sözü varsa, yadınızda saxlayın, açar söz potensial imkandır. Hə bu söz varsa bilavasitə doğru cavabımız olacaq ə, şagird yönümlülük. Onda çıxdıq, keçə deyəm şagirdi görümük şagirdin yalnız inşiat fəaliyyəti əsasında həyati bacarıqların inkişaf etdirməkdə onun milli vətəndaş dəyərlərini formalaşdırmasında xeyr milli vətəndaş dəyərlər deyilsə şəxsiyyət yönümlüyə aidddir şagird yönümlüyə yox bunu da sildik keçək e variantına qiymətləndirmə standartı təhsil alanın nailiyyət səviyyəsinə qoyulub dövlət tələbidir Yəni qiymətləndirmə standartı bəli, təhsəbin nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir. Əvvəllər deyirik, dedi ki, biliy əsas etdi. Düzdür? Hə indi deyir ki, yox, nə qədər biliyin olarsa olsun, onu sən praktikaya tətbiqə çevirə bilməsənsə, sənin bildiyinlə söhbət keçə bilməz. Hə deməli, qiymətləndirmə standartı təhsəbin nailiyyət səviyyəsinə, yəni fəaliyyətinə, işinə qoyulan dövlət sənətdir. Doğru olan E variantıdır. Bizdən doğruunu istəyirdi, tapdıq doğru ədədi. Keçə növbəti sual Demə, növbəti istimizə qeyd olunub ki, müəllim 8 Noyabr zəf zəfər müharibəsi haqqında şagirdlərə məlumat verir və daha sonra bu haqqında inşə yazmalarını tapşırıq verir. Müəllim hansı inteqrasiyanı reallaşdırır? Mənimə baxın, burada zəfər deyir müharibəsi haqqında şagirdə məlumat verir. Məlumat verirsə, dinləyi banlama məzmun xəttdə düzdür. Hə, bəs disor isə inşə yazmaqdır bu da yazı məzmun xəttidir əgər məzmun xətləri arasında əlaqə yaradılarsa yadınızda saxlayın ki bu alca üfüqi inteqrasiya hə, məzmun xətləri arasında əlaqə yaradan inteqrasiyamız üfüqi inteqrasiyadır bilavasitə doğru cavabımız olacaq e variantı fəndaxili üfüqi çünki üfüqi də fəndaxilinin növüdür fəndaxil iki yerə bölünür üfüqi şaquli hə, üfüqi dedikdə bilavasitə hə, məzmun xətləri arasında əlaqə yaradır yazınıza saxlayın Şaquli dedikdə isə bu lavistə e, deməli məzmun xətti arasında əlaqə yaratmaq yoxdur burada. Bəzən gəlib Şaquli məzmun standartıdır. Məzmun xətti deyil, yadda saxlayın. Bəzən elə düşünürlər ki, Şaqulinin inteqrasiyası məzmun xətti arasında əlaqə yaradır. Xeyr, bax göründüyü kimi dinləyib anlama məzmun xətti ilə yazım məzmun xətti arasında əlaqə yaratdıq. E, bu da nə olacaq? Fән daxili üfüq inteqrasiyası E variantı. E, Nəvət sualımıza qeyd olunub ki, fənlərin inteqrasiyası nədir? Məxəmməl fənnərlərsə bayaq dedim axı ümumiyyətlə inteqrasiyanın 3 növü var. Fән fən daxili, fənlərlərsə bir də fənlər üstü. Fənlər üstü odur ki, ən üst səviyyədə. İntegrasiyanın ən üstü fənlər üstüdür. Yəni ən üst səviyyəmiz fənlər üstü inteqrasiyadır. Burada bir vəsitə deyərdim ki, həyatla əlaqədir. Buna bəzən transfer inteqrasiyası da deyilir. Hə bir də var ki, fән fən daxili, fənlərlərsə fән fən daxili odur ki, bir fənnin daxilində gedən, təkcə Azərbaycan dil fənninin öz daxilində gedən inteqrasiya. Bir də var ki, fənlər arası. Məsələn, fizika ilə kimya və yaxud Azərbaycanla riyaziyyat. Fənlər arası da budur. İndi bizə deyək, fənlərin inteqrasiyası nədir? Axı biz bunu dedik ki, iki və ya daha artıq fənnin əhatə etdiyi anlayış, bilik, prinsipləri əhatə edir və bunlar arasında əlaqə yaradır. Ha, hə, demə üçüncü sualımızda doğru cavabımız olacaq D variantı. Hə, növbəti sualımız da bizim əsas standart tərifini istəyir. Gəlin seçək. Əsas standart təriflərimizə görə əsas standartımıza aid hansı fikirlər var? Birincisi yazır ki, əsas standart məzmun xətti üzrə görüləcək fəaliyyətin istiqamətini müəyyən edir. Birinci doğrudurmu? Bəli, doğrudur. Çünki əsas standart bizə aid olan fikrini istəyirdi. Aid olan fikri istəyirsə, bəli, birinci düzdür. Biri götürəcək. Keçək sonra 2-yə. Təlimin məzmunu tədrisin inkişafının təməlidir. Bu alt standart təhiddir. Bunu sildik. Keçək 3-ə. Əsas standartın dəyişməsi o zaman baş verir ki, əsas standart tələb etdiyi bacarıq formalaşır və növbəti illərdə şagirdlərdən daha mürəkkəb bacarığın formalaşması tələb olunur. Bu doğrudumu? E, bəli, bu da doğrudur ki, əsas standart biz birlikdə dəyişmir. Dəyişdiyi halda ola bilər ki, daha mürəkkəbləşərdə bacarıq. Hə, Ona görə 3-ü də götürürük. 1 3. Keçək 4-ə baxaq. Təhsil məqsədlərinin dəyiq məhen olması üçün etibarlı zəmin yaradır. Bu alt standarta aidddir. Bunu silirik. Beşə baxaq. Əsas standart bir dəfsə reallaşdırmaq üçün ıı, mümkün deyil. Bəli. Əsas standartda elə olar ki, 2 ilə 3-ü də biz reallaşdıra bilməliyik də. Yəni bu bir dərs üçün deyil. Düzdür bu da. Deməli 1, 3, 5. Doğru cavabımız D variantı. Hı -hı. Növbəti sualımızda bizdən valideynin vəşfəsinə aiddir deyir. Gəlin baxaq. A-da yazıb ki ə övladlarını humanis, vətənpərvərlik, Azərbaycançılıq, əməksevərlik ruhunda tərbiyə etmək. Bu mə, ə, valideynin vəzifəsidir elə. Vətən, torpaq, xalq dəyərlərində uşağı yetişdirmək. Yəni bilavasitə valideynin borcudur. Mən bundan əvvəlki izahlarımda da qeyd etmişdim ki, vəzifələri ə, bir növ borculuq etməli, amma hüququ isə istəsəm edərəm, istəməsəm eləmirəm. Hə, deməli elə doğru olan addım. Bir əlavə məşğulluqlar, sizdən kənar tədbirlər keçmək, bu da vəzifədir. Amma müəllimin vəzifəsidir. Ona görə bunu silirik. Bizdən valideynin vəzifəsini istəyir. Uşaq şərəf və ləqətini hörmətlə yaşatmasını tələb etmək, bu müəllimin hüququdur. Bunu silirik. Keyfiyyətli təhsil vermək bu müəllimin vəzifəsidir. Silirik. Dərs anlarında psixofiziki zora çıxan bütün formaları qorumaq bu da müəllimin vəzifəsidir. Amma bizə müəllim yox, valideynin vəzifəsi lazımdır. Ona görə A variantı. 6-cı sualımızda qeyd olunur ki, aşağıdakılardan biri düzgün verilmir. Gəlin baxaq görək hansı düzgün verilmir. A-da yazılıb ki, məktəb psixoloqu ilə həmkarları ilə əməkdaşlıq etmək vəzifədir. Bəli, vəzifədir. Bunu siz dedik. Bizə səhv olan lazımdır. Müəllim hüququnun deyir, yüksək tutmaq. Hüququdur, xeyr. Müəllim hüququnu tutmaq, yüksək tutmaq hüquq deyil, vəzifədir. Borcumuzdur, yüksək tutmalıyıq. Təkcə özümüzə görə yox. Müəllimliyin adını ocaqltmalıyıq. Ona görə elə səhv olan budur B variantı. Bizə deyir ki, düzgün verilmiyib. Düzgün verilməyən B idi. Mhm. Növbəti sualımızda deyir ki, doğrudan, ə, doğrunu yanlışdan, yanlışı seçməli. İndi gəlin görək doğrundan doğru hansıdır, yanlışdan yanlış hansıdır. Hə bir də yazıb ki, sərbəst təhsil alma hər hansı bir səviyyəsini vaxtından əvvəl bitirməkdir. Bu doğrudumu? Doğrudur. doğrudur. Ya vaxtından əvvəl bitirməkdir. Ə, təhsil alma forması əyani fərdi. Ə, bəli, təhsil alınan ümumi üç formalar çoxdur. Stasionar var, əyani var, qıyabi var, distant var. Bize sadəcə yazır ki, əyani fərdi təhsil alma formasıdır. Bəli. 1 2-ni götürdük. Doğru cavabımız 3 olacaq. Deyicisiniz ki, ay müəllim, 3 4 da axı doğrudur. Niyə onu götürmədisiz? Baxın, üstə yazılıb ki, formalı dövlət çəkisi sənədinin verilməsi ilə başa tutan təhsil formasıdır. Doğrudur. Bəli, doğrudur. Razıyam. Amma mənə doğru lazım deyil, axı yanlış lazım idi. Burda yanlış fikr olsaydı götürərdim. Axı burda yanlış fikir yoxdur. Ona görə bunu götürmədim. Bu tip suallarda doğrusdan, doğrunu, yanlışdan, yanlışı seçirsiniz. Yadınızda saxlayın. Ona görə 1, 2, C variantı. Keç sadıq növbəti suala. Aşağıdakılardan hansı kurikulumun tələb yönlü prinsipinə aiddir? Hə, bizim tələb yönlü prinsipinə aidd deyil. Gəlin baxaq. Ədəbiyyat yazır ki, təhsil anlarda idrak funksiyası, psixomotor fəaliyyət əsasında həyati bacarıqların inkişaf etdirməkdə, onlarda milli və bəşəri dəyərləri formalaşdırmaq. Bizə tələb yönümlü aidisdir. Axı bu tələb yönümlü aidil, bu şəxsiyyət yönümlüyə aiddır. Ona görə bunu silirik. Keçək B-yə. Fərdin, cəmiyyətin, dövlətin ehtiyac və tələbatlarını nəzərə almaq. Bəli, doğru cavabımız budur. B variantı ehtiyacları nəzərə almaq. 8-ci sualda B. 90. Formal təhsil anlaşının izahı hansı bənddə düzgün verilmişdi? Ümumiyyətcə təhsilin yadıza saxlayın ki, 3 forması var. Formal, qeyri-formal, informal. Formal nədir? Dövlət təhsil sərtdi verilməsilə başa çatan. Yəni formalı bizə dövlət verir. Yəni dövlətdən adamın attestatı, diplomu budur. Qeyri-formal odur ki, kursdan, dərnəkdən aldığın. Informal odur ki, özün təhsil yolu ilə biliklər əylənmək. Aha, deməli bizdən formalı istəyir. Gəlin baxa. Dövlət təhsilinin verilməsi ilə bağlı olan təhsil forması. E, doğru cavabımız B deyimiş. Keçəy sonuncu sualımıza. Deyil təhsilin formaları. Axı biz bayaq dedik, təhsilin neçə forması var? 3 dənə. Formal, qeyri-formal, informal. Bizdən də bunu istəyir də qeyri-formal, formal, bir də informal. 1 3 6 doğru cavabımız A variantı bu bizim testimizin izahı. Ümid edirəm ki, izahlarından nələri isə öyrənə bilirsiniz. Əgər xoş olursa, bəyənməyi, paylaşmağı, sonda dəyərlilik şərhlərinizi yazmağı unutmayın. Həmçinin kanala abunə olun. Aşağı hissədə Gülşən Həşimoğlu onun sağ tərəfində qırmızı rəngdə abunə ol var. Həm nişanı toxunara abunə olun ki, izahlar isə paylaşılan zaman bildiriş formasında gəlsin. Bundan əlavə 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayaraq yeni açılan qruplarımıza da qeydiyyatda ola bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti izahlarımızda görüşməyə ümidilə.